Salam hörmətli izləyicilərimiz, xoş gördüyünüz sizləri. Bu gün sizlərə Masazır qəsəbəsində 4 sot torpaq sahəsində qəşəng bir 2 mərtəbəli həyət evimizi təqdim edirik. Həyət evimiz 4 otaqlı, e, kiçik bir 1-2 faizi, e, usta işləri qalıb, təmir işləri qalıb, o da yekunlaşmağa üzrədir. Həyətə bucur əsas prospekt yolu yaxın ərazidədir. Çox hündür bir ərazidir. Deməyəlar ki, Masazın hər tərəfi buradan e, sər görülür. Bupudur, e, mextalla döşenmiş həyətimiz var. Arxa, qabaq hissələri keçib hərəkət etmək olur. Burada da hardasa 1 sota yaxın e, bağ-baqət üçün yer ayrılıb. E, hətta belə e, istinat hasar e, hasarları belə həyət divarları belə istinat e, formasında inşa olunub, qoşa daşla evin də dörd tərəfinə keçib hərəkət etmək olur. Həyət qapısı evin həm önündən, həm arxasından, arxaya tək giriş-çıxış var. E, bu yağışlardan e, <coughs> axıntısı üçündür. Mərkəzi kanalza isə qaz, su, işıq hərbi şey qaydasındadır. Bu da kombi e, üçün nəzərdə tutulub bu qutu kombi burada olacaq. Evin bax arxa həyəti. Mətbəxdən arxa həyətə keçmək olur. Burada da qəşəng 1 sota yaxın yer var. Metroqla düzlənlib, döşənilibdir. Evet, hə, bax bu da duz yoluna kimi burdan Panoraması var. Görsəniz əsas prospekt yol burdan 300 metr aralıqda yerləşir. Marşrut yoluna 150 metr məsafəsi var. Beynəlxalq avtobus zolağa qədər işləyən marşrutlara əl çatan bir mövqe edir. 4 otaqlı evdir, sənətli, qupcalı, 4 sotda. Qiymət 170.000 manatdan nəzərdə tutulur. Satışa çıxıb, amma real müştərilərə endirim olunacaq. Evin içərisə daxil olub göstərdim sizlər üçün. Evimizinə daxil olduq. Baxın, hə, kiçik bir xırda e, işlər qalıb. Burda belə bir kladovka var. Evimizin giriş səsi e, radiatorlar qoyulub. Bax, girişdən sağda 2.3 x 6 kvadratlı sanitur qovşaq, keşə təmir, aksessorlar da qoyulubdur. Bahalı moddadır, unitaz, duş sistemi. Qəşəng divar kafe ilə tərciz olunub. Birləkan e, monolit beton bir nüansı da sizin nəzərinizə çatdırım hörmətli izləcilərimiz birinci mərtəbə və ikinci mərtəbədə ikinci mərtəbənin pay əsası hamısı beton manalit, 2 manaliti bir birinci mərtəbə və ikinci mərtəbə ayırıcı hamısı manalit beton keyfiyyətli formada tökülüb pilləkan beton. Salona daxil olaq. Bax salonumuz 4 yarımın 10 metrə 45 kvadrat salonumuzun Bu səhəsin ölçüsü çox genişdir. Radiatorlar da çox bahalı radiatordur. Panorama pəncərədə həm qabaq həyətə, həm arxa həyətə açılan pəncərə var. 4,5 m * 10 m-ə 45 kvadrat salonun sahəsi var. Divarlarımız sulu boyadır. Sulu aboydur. Divar çaxısı ilə təchiz olunub. Pəncərə altıqları mərmər, qapılarımız bahalı. Qapıdır, salondakı qapı qoşa qapıdır. Bax, buradan da mətbəximiz 4-ün 4 yarma. Harda-sa 17 kvadrat sahəsi var. Mətbəx mebeli də yığılıb görürsüz, membran markasından, membran materialdan yığılıb, hazır vəziyyətdədir. Hətta qaz aspiratoru da montaj olunubdur. Kanalizasiya xətti bax görürsüz, qaz xətti hamısı mətbəxdəkə qədər çəkilib hazır vəziyyətdə qoyulub. Bax, burdan da arxa həyətə keçirik. Görürsüz, arxa həyətimiz geniş. Toyuqlar, hə, avoda şey bax, eynizadır. Hə, bu burda ehtiyat su çanımız var yerin altında e, istifadə eləmək olar. İndi isə ikinci mərtəbəyə qalxıb tanış edim siz otaqlardan bir-bir. İşıqlıyıb e, panorama, hündür yerdən Buradan da görünür hömdürlüyü. 2-ci mərtəbəyə daxil oldum. 2-ci mərtəbədə 3 böyük yataq otağı, bir sanitar qovşaq yerləşir. Sanitar qovşaqdan başlayıb bu sanitar qovşaqda 2 nin 3-ü, 6 kvadrat, gözəl osma tavan, gözəl divar, kaflenləri. Burda da həmçinin duş, həm unitaz və voytator montaj olunubdur, hətta qurducudur, e, qoyulubdur burda. Qeybə işləri qalıb, onlar da tamamlanıb. Aldiziya tam təhvil-təslim ediləcək. 16 kvadratlıq bax bir yataq otağımız. Beşəncı formada. Burdan da hündürlüyü sizə çətdim. Təqdim edim, bax. Çox hündür bir ərazi. Tuz gölünün havası birbaşa bura vurur. Demək olar ki, məhsazın ən hündür bir nöqtəsidir. İkinci yataq otağımız e, 5,5-un 4,5-ına, 22 kvadrat. Divarlar həmçinin ikinci mərtəbədə e, sulu e, divar çalığızı ilə tərciz olunub, geniş otaq, 22 kvadratlıq yataq otağı. Döşəməmanat betonu ikinci mərtəbədə e, payasız kəmərlərimiz var. Bu isə e, 4,5-un 4 olan, yəni 18 kvadrat. Yataq otağımız, hər bir otaqda da e, TV, TV çaşeşmə məhduddur. Bu burda da pəncərələr mərmər örtüklə örtülüb, divarın qalınlığı 2 daş, dövrəmə, gözəlir, adam, 4 dövrəmə vəziyyətlə boyu. Çox gözəl, hörmət siz edirəm. Yenə xatırladım, 4 sotda çıxarışlı, qoxsalı ipoteka yararlı 170.000 manatdan nəzərdə tutulub satışa çıxır real olmuşdur da qiymətə endirim olacaq. Çardağa çıxış var, çardaq görürsüz bax penoplastla izolyasiya olunub ki, istiyə soyuğa davamlı olsun. Burada da boş ərazisi var, artıq əşyalar yığmaq üçün, ütül üçün, istifadə etmək üçün qəşin bir yer. 4 sotda 170.000 manat real müştərilərə endirim olacaq. Buyurun, diqqətinizə və zəhmətinizə görə sizə təşəkkür edirəm.